Aleksandr Lukashenko bugün 6-cı dəfə prezident səlahiyyətlərinin icrasına başlaması münasibətilə hazırda gizli inaqurasiya mərasimi keçirib. Minskdəki İstiqlal Sarayında keçirilən tədbirin tarixi son ana qədər gizli saxlanılıb. Bugün səhər saatlarından etibarən Minsk sakinləri İstiqlal Sarayının ətrafına hərbi texnikanın cəlb olunduğunu bildirib. Paytaxtda mərkəzi küçələr və prospektlər bağlanıb. Daha sonra isə Lukashenkonun kortejinin İstiqlal Sarayı istiqamətində hərəkət etdiyi görülüb. Xatırladaq ki, Belarusda avqustun 9-unda prezident seçkiləri keçirilib. Mərkəzi seçki komissiyası hazır ki, dövlət başçısı Aleksandr Lukashenkonun 80% səslə qalib gəldiyini elan edib. Onun əsas rəqibi Svetlana Tixanovskayanın 10% səs topladığı açıqlanıb. Seçkilərdən sonra paytaxt Minskdə daxil olmaqla ölkənin müxtəlif şəhərlərində seçki nəticələri ilə bağlı kütləvi etirazlar başlayıb.